Ümummilli lider Heydər Əliyevin anadan olmasının 93-cü il dönümü ərəfəsində mayın 5-də Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Binəqədi, Sabunçu və Nizami rayon Dövlət Yanğından Mühafizə hissələrinin 3, 22 və 20 nömrəli yanğından mühafizə bölmələrinin açılışı olub. Açılış mərasimlərində Fövqəladə Hallar Nazirinin müavini general-leytenant Etibar Mirzəyev, Dövlət Yanğından Mühafizə Xidmətinin rəisi general-mayor Füzuli Əsədov iştirak ediblər. Məlumat verilib ki, Binəqədi rayon Dövlət Yanğından Mühafizə hissəsinin 3 nömrəli yanğından mühafizə bölməsi Mehdiabad və Binəqədi qəsəbələri, Balaxanı və Novxanı istiqamətlərindəki yaşayış məntəqələrinin və sənaye obyektlərinin mühafizəsi üçün nəzərdə tutulub. Sabunçu rayon Dövlət Yanğından Mühafizə hissəsinin 22 nömrəli yanğından mühafizə bölməsi Pirşağı, Kürdəxanı, Fatmayı qəsəbələrindəki yaşayış məntəqələrinin və sənaye obyektlərinin mühafizəsi üçün nəzərdə tutulub. Nizami rayonundakı 20 nömrəli yanğından mühafizə bölməsi isə Nizami, Xətai və Sabunçu rayonlarının müəyyən hissələrində yaşayış məntəqələrinin və sənaye obyektlərinin mühafizəsini həyata keçirəcək. Bölmələrdə şəxsi heyətin fəaliyyəti üçün hər cür şərait yaradılıb. Sevda Cəfərova, Məhərrəm Əlioğlu, Hümbət Məmmədov, Azərtac.